Deyir yeməyimə tuz attılar, məni yaman qolcaqdılar. Səndə olan acı şirindən həyatımı qaraltdılar. Duzu yeməyə sonradan qatanda bəli, orqanizmi qocaldır. Qaldı ki, səndə olan acı şirinə bu bütün şirniyyatları nəzərdə tuturam. Nə qədər şirniyyat şirin olsa da, xoş olsa da, oradakı o şirinliyi orqanizm üçün zərər olduğuna görə deyirəm ki, acı şirindən. Xoş gördük, dəyərli izləyicilərimiz. Amma sizin üçün hər zaman faydalı olan və hər zaman da hər kəsin könlünə oxşayan bir veriliş var ki, bu da noş olsundur. Bir mətbəx verilişi bu da noş olsundur. Və hər birinizə xoş gördük, noş olsundur. Bugün yenə də fərqli təamlar, fərqli yeməklər və dünən söz verdiyim kimi o məşhur tort ustası var, Fərhad. Fərhad bugün bizdədir. Xoş gördük, Fərhad, xoş gəlmişsən. Razı olsun. Necəsən, Fərhad? Çox sağ olun, necəsən? Bu əhval ruhiyə, bu havada, qəşən yağış, narın-narın yağış yağır. Bəli. Tıxaclar da öz qaydasında. Həmişə kimi. Hə, yağışda, həmin o tıxacda oturursan yağışda. Onun ləzzəti başqadır da. Hə, bugünə nə var? Nə hazırlayırıq şirniyyat? Bugün bir tort hazırlamaq istəyirəm. Tort hazırlayırıq. Bəli, bir sadə, amma çox dadlı bir tort hazırlamaq istəyirəm inşallah. Yəni, çox bir sadədir bu. Lazımdır bizə yumurta. 5 dənə yumurta. 5 dənə yumurta. 200 qram şəkər tozu, yəni 1 stəkan şəkər tozu. 400 qram qoz, qovrulmuş. Bir də krem. Zavarnoy bişmiş krem. Bişmiş krem. Onu necə hazırlayırıq? Bişmiş krem üçün 1 stəkan süt, 1 stəkan süt, 1 stəkan şəkər tozu, 2 xorək qaşığı un. Sobanın üzərində qatlaşana kimi qaynadırıq. Tam qatlaşandan sonra kənarda qoyuruq soğumağa. Soyandan sonra üzərində 300 qram kərə yağı, 10 qram vanilin. 10 qram da vanil. Əvvəlcə kərə yağını vanillə bərabər çalınır, tam ağarana kimi. Ağarandan sonra bu soyulmuş məhlulu əlavə edib, mikserlə köpük alına gəlinə qədər çalırıq. Və kremimiz də hazır olur. Bəli, krem hazır olur. Bəs bunun biskivit yoxdur? Biskivit elə bu yumurta, şəkər tozu, qoz lazım olacaq biz üçün. Çayda süzdü. Allah razı olsun. Noşucanı. Biz yumurtanın ağı sarısından ayrılır. Yumurtanın ağı sarısından ayrılır, yumurtanın ağı köpüyü halına gəlir. Köpüyü halına gəlindən sonra üzərinə. Şəkər tozu qarşı. Bəli, 1 stəkan şəkər tozu, 400 qram qovrulmuş qoz. Xırdalanır. Bəli, onu mərdanə ilə xırdalayacaq inşallah, əlavə eləyəcəyik. Həmin o bezin üzərində. Amma onu necə, bir ət maşından keçirdim? Yox, yox, yox. Yəni, iri şəkildə qalmaq. Bəli, bəli. Oradakı qoz var. Dişə dəyən deyirlər də, yəni dişə dəyən olsun. Əlavə eləyib qarışdıracaq. Sobaya. Biskviti. Bəli, bəli. Soba neçə dərəcə lazımdır? 100 dərəcə olsa, kifayət eləyir. Mənim gözüm üstə. 100 dərəcə onda sənin üçün, bax, burada sobanı tənzimləyim. 100 dərəcədə sən onu qəşəng pişirərsən. Mən də bu günləri fikirləşdim, nə hazırlayım, nə hazırlayım. Dedim, ən yaxşısı, yəni, tort olacaq. Düzdür, Fərhad mənə demə də hansı tort. Amma mən dedim ki, 100% tortumuz var. Deməli, bir dənə də kek məndən olsun. Bəli. Çay varsa, çayın yanında bir kek də olmalıdır. Sən başla o zaman, yumurtanın ağını 200 qram şəkər tozu ilə qarışdırırsan. Üzərdə də yumurtanın sarısını tək-tək əlavə edəcəksən. Yox, yumurta sarısı əlavə olunmayacaq. Hə, əlavə eləmişsin yumurta sarısı. Yumurtanın sarısı yoxdur bu. Bunda yoxdur yumurta sarısı. Hə, adı nə idi bunun? Yaxşı çıxsa deyə öz adımı qoyacaq. Bu, Karolevski də deyirlər bu torta. Aha. Karolevski torta deyirlər, amma bu Karolevski sadə versiyasıdır. Ən sadə, rahat evdə. Yəni, tez bazar kimsə bir şəntot hazırlamaq istəyirsə, bunun rahatlığını hazırlamaq olar. Özdə hər evdə olan ingredientlərdir. Qoz olmasa, fındıq da eləyə bilərlər. Olar, bəli, fındıq da olar, badam da olar. Həmə Karolevski tortunun əsası 3 laydan ibarətdir. 3 qatı olur. Bir qatı sırf biskvitdən olur, bir qatı sırf bu reseptoradan olur, bir qatı isə suxari ilə olur. Yəni, biskvitin qurudulmuşundan olur. O da çox maraqlı. O zaman başda. Başda və mən də başlayıram. Mən də başlayıram məhz... Mən görüm, qabım var, var. Nə kekə hazırlayım? Kim var yuxarda? Redaktor deyir ki, bir qəşən limonlu kekə olsaydı bu havaya uyğun. Havanın limonlu kekə nə adiyyatı var, mən bilmədim. Yaxşı, limonlu kekə hazırlayaq bugün. Limonlu kekin hazırlanmaq üçün bizə nə lazımdır? 5 yumurta. 1-i, 2-si, 3-ü, 4-ü. Və 5 yumurta,
ağlı, sarılı. Üzərinə əlavə edirik 8 xörək qaşığı şəkər tozu. Və mikserlə bunu qəşəng ağarana qədər qarışdırırıq. Tam o vaxta qədər ki, tam köpüklənir və tam özünü tutmuş formada, biraz qatlaşmış formaya gəlir. Ondan sonra onun üstünə əlavə edirəm. Haradasa 2 xörək qaşığı limon şirəsi, zeytun yağı. Zeytun yağını nə edirsiniz? Bax, bizdə burada yaxşı, bizim baş sponsorumuz möcüzə yağı var ki, məhz bu möcüzə yağı ilə hazırlanan bütün yeməklər, qızartmalar tamam fərqli ləzzətdə, fərqli dadda olur. Və bu möcüzənin tərkibi A-Y vitamini ilə zəngindir. Şirniyyatlara özəlliyi qatır və duru yağ ümumiyyətlə keklərin, biskvitlərin qabarmasında, onun yaxşı formada qalmasında daha əlverişli ingrediyentdir. Və möcüzənin kərətiri, kərə ləzzəti yeməklərin ləzzətini artırmaqla yanaşır. Həm də onların dadını o qədər xoş edir ki, hər kəsin könlünə xoş edəcək və hər kəsin ağız dadına uyğun olacaq ləzzətə gətirir. Təşəkkür edirik bizim baş sponsorumuz möcüzə yağlarına. Bizim bax bütün digər ingredientlərimizi Obadan alırıq. Çünki Oba məhz markaya yox, keyfiyyətə üstünlük verənlər üçündür və Obada bütün məhsullar, məşhur brend brend markaların məhsullarıdır. Sadəcə həmin brendlərin adında yox, məhz Obanın öz brend adları altında satışa buraxılır. Və Obada keyfiyyəti saxlamaq şərti ilə məhsulları ən aşağı qiymətə satışa verir. Bunun əsas səbəblərindən biri isə Obada əlavə xərclər olmadığına görə qiymətlər aşağı olur. Təşəkkürlər Oba və bizim bütün tavalarımız, qazanlarımız məhz Berqofdandır. Berqof da özündən əvvəlki və insan orqanizmi üçün zərərli olan örtükləri artıq heç istifadə etmir və həmin yeni bir texnologiya var ki, bu texnologiyadan istifadə edərək yeni tava və qazanları hazırlayıb istehsal edir. Ferno Keramik və Ferno Green örtükləri Berqofun olduqca möhkəm, ekoloji təmiz, müasir və mükəmməl bir texnoloji yeniliyinə malik məşhur ixtirasıdır. Və əsasən iki komponentdən tökmə alüminiumdan olan qazan və tavalara yapışdırılmış titan və keramikadan ibarətdir. Bu üç materialın hər biri təbiidir və sağlamlığa da ziyanı yoxdur. Ümumiyyətlə, bu tava qazanları almaqda biz nə uduruq? Bax, birincisi, zəhərlənmə qorxusunu tamamilə unuduruq. İkincisi, möhkəm və dözümlü örtüklü məhsul almış oluruq. Üçüncüsü isə Ferno keramikada optimal istilik keçiriciliyi olduğu üçün yeməklərimizi az miqdarda yağda yüksək keyfiyyətdə hazırlayıb bişiririk. Berqofla yeməklərimiz tam fərqli görünüşdə, tam fərqli ləzzətdə olur. Əsas özəlliyi isə odur ki, dəmir predmetlərdən istifadə etsəz belə tavalar, qazanlar cızılmır. Təşəkkür Berqof və təşəkkür etmək istəyirəm. Bax, bu gözəl dizaynı mənim üçün hazırlayan, dizaynı da mənim üçün uniformu hazırlayan Fayda Tikiş kampaniyasına, Cəlil müəllim başda olmaqla bütün komandanıza mən təşəkkür edirəm və Gülə xanıma təşəkkür edirəm. Ona görə ki, hər zaman bax belə ideal dizaynlarda mənim üçün uniformaları hazırlayır. Təşəkkürlər Fayda. Hə, indi mən bunu qarışdırım Berqofun mikseri ilə 16 surətlə. Və Fərhad da qozu xırdalayır, qoz ləfəsini xırdalayır. Karelevski tort hazırlayır. Fərhad, deməli, ən asan evdə rahatlıqla 5 yumurtadır, 200 qram şəkər tozudur, 400 qram qoz ləfəsidir, bir də ki, hazır kremdir. Fərhad, birdən bişmə krem olmasa, başqa hansı kremlə əvəz eləmək olar onu? İstənilən kremlə əvəz eləmək olar. Daha yuxarıdan redaktorumuz belə bir sual verir. Deyir ki, satışda qaymaqlar var 37% yağlığında. Həmin o qaymaqdan istifadə eləyib, yəni onu qatlaşdırıb istifadə etmək olar mı? Eləmək olar, bəli. Olar. Amma mən ağa heç sevmirəm. Məsələn, bir torta sırf tək qaymaqdan olan torta heç sevmirəm. Mən də xoşlamıram. Niyə görə ürək vurur? Bəli, bəli. O qaymağı, yəni mənim fikrimdir bu. Yəni mənim fikrimcə pişmiş krem mütləq əlavə eləmək lazımdır. Pişmiş krem daha yaxşıdır. Bəli, bəli. Gəl onda pişmiş kremi, məsələ bax bizim redaktorumuz üçün bir də təkrar edək. Bir stəkan süt, bir stəkan şəkər tozu, 2 xörək qaşığı un. Sobanın üzərində tam qatlaşana qədər qarışdırırıq.
soğuduqdan sonra 300 qram kərə yağı, 10 qram vanilin mikser vasitəsindən ağarana kimi çalınır. Üzərinə həmin o südlə olan qarışıq məhlul əlavə olunub, mikserdən çalınır. Bu qədər sadə. Bəli. Mən də kekimi hazırlayıram. Limonlu kekin hazırlanması üçün 5 yumurta, 8 xörək qaşığı şəkər tozu, duru yağ 5 xörək qaşığı, sonra qabartma tozu vanil, 1 limonun sedrası, 2 xörək qaşığı limon şirəsi və 2 çay bardağı da buğda unu. Bunları əlavə edirik, qəşəng hər tərəfli qarışdırırıq. Çay bardağı dediyim həmin o xrustal stəkanlardır. Sadəcə bir məsələ var ki, o xrustal stəkanlar hər evdə də eyni olmur, eyni ölçüdə olmur. Və onların eləsi var 110 qram buğda unu tutur. Eləsi var 160 qram tutur, eləsi var 140 qram tutur. Yəni, onlar tamam fərqlidir və onlar naxışlarına görə fərqlənirlər. Naxışı çox olan və bir az içərisi dayaz olanlar 110 qram tutur. Naxışı az olan və iki qatdan ibarət olan o həmin o xrustal stəkanlar tutur haradasa 140 qram. Və naxışı zəif, həm də görüntüsüyə, üstdən belə hiss olunmur. Sanki içərdən işlənib o naxışlar. Və içərisində dərin olanlar isə haradasa 180 qrama qədər buğda unu tutur, 180 qram. Deməli, bu hazırdır. 5 yumurta, 8 xörək qaşığı şəkər tozu. Səsi başıma düşdü. 5 xörək qaşığı duru yağ, 1 çay qaşığı vanil, 1 çay qaşığı qabartma tozu. 2 stəkan da buğda unu. Bunu qəşən qarışdırdım. Fərhad, belə bir sual var yuxarıdan. Deyir, biskvit hazırlayanda bunu hər zaman verirlər, bax bu sualı. Və hər zaman da bu sualı biz cavablandırırıq və diqqətlə də qulaq asın. Nə edək ki, biskvit deyir, əladır, qəşən şişir, bişirdim, hər bir şey əla. Mən deyir, onu birincisi necə bilim ki, bişib. Və necə eləyim ki, onun şişi yatmasın? Biz keçən verişdə dedik ki, biskvit normal çalınır, normal sobada pişir. Sobadan çıxdırdan sonra soyuyur, biskvit soyuyandan sonra yatır. Aha. Ona görə biskvit sobanın ağzı çox açılmalı deyil. Bıçaq qoyursan ora. Bəli. O formada saxlayırsan, onu pişirirsən. Bəli, bəli. Necə, ümumiyyətlə, gəl belə deyək də, bir universal biskvit dəsturu deyək ki, həmin o biskvit bütün tortlarda və yaxud keklərdə istifadə, daha doğrusu, piroqlarda istifadə oluna bilər, qatlı tortlarda. Qatlı tortlarda. 5 yumurta ağı sarısından ayrılır, ağı tam köpük halına gəldikdən sonra üzərinə 1 stəkan şəkər tozu, 1 stəkan şəkər tozu əlavə olunub çalınır. 5 yumurtanın sarısı bir-bir əlavə olunur mikserə. Sürət azalır, bir-bir yumurtanın sarısı əlavə olunur mikserlə çalınır. Sonda 1 stəkan un, 10 qram vanilin, 10 qram qabartma tozu. Qaşıq vasitəsilə qarışdırılır. Qaşıqla, yəni nə çırpma teli, nə də mikserlə qarışdırma olmaz. Qaşıqla, saat istiqaməti, bir tərəfə. Bir tərəfə. Bəli, bir tərəfə qarışdırılır. Saxlı eləsən artıq. Bəli, o sulama verir biskvitdə. Təkəri qalxır. 180 dərəcə qızdırılmış sobada 15-20 dəqiqə pişirilir. Məhəbbət xanımın bir sualı var. Deyir, mən biskviti evdə hazırlayanda, sən biskviti necə hazırlayırsan ki, Məhəbbət? Hə. Deyir, mən onu hazırlayıram. Hazırlayanda onun bir tərəfi qabarmış olur, bir tərəfi yatmış olur. Və onu mən sobadan çıxardandan sonra da həmin deyir, qabarıq hissə bərk halda olur. Amma aşağı olan hissə düzgün deyil. Gəl bunun tam açıqlamasını biz reklamdan sonra deyərik. Reklamdan sonra bizi mütləq izləyirsiniz. Çünki biskvitdə çox incəliklər var. Nələri etmək lazımdır, necə qarışdırmaq lazımdır, hansı istiqamətdə olmalıdır, hansı hərarətdə yumurta olmalıdır, necə olmalıdır ki, bunları elə həll edəsən, elə onu hazır vəziyyətə gətirəsən ki, sonda o biskviti yiyəndə boğazda boğmada olmasın, boğulma olmasın. Çünki çox vaxtı görürsən, tortu yiyirsən, boğazda sanki boğulur, nəfəs keçmir. Və bütün bunların açıqlamasını reklamdan sonra deyəcək Fərhad Usta. İnşallah. Müzik
İkinci hissəyə də start verdik. Mən artıq başlayıram göbələkləri qızartmağa. Göbələyin yaxşı qızarması üçün nə etmək lazımdır İslam? Tavanı qəşəng qızdırmaq lazımdır. Göbələkləri quru-quru oraya atmaq lazımdır və onu qarışdırmadan tam onun cızıltısı yüksələnə qədər səsinə bax. Hələ ki, sakit vızıldayır. Kiçik söhbət eləyir. Bu qəşən qarışsın, pişsin, qızarsın. Qızarandan sonra mən bunun üstünə, qızarandan sonra yox, biraz pörtlənəndən sonra onun üstünə yağ əlavə eləyirəm və qəşən onu qızardırıq. Onda bax, göbələyin rəngi də yaxşı olur, dadı da yaxşı olur, ətri də yaxşı olur. Bir də yaxşı da olar ki, məsləhətim bax budur ki, göbələk qızarandan sonra onu kənara çəkəndə bir damcı, bax, belə kvadrat formada kərə yağını atırsınız onun içərisinə. Duz, istiot, biraz da limon şirəsi. Qəşəng onu qarışdırırsınız. İndi eləyərəm. Həmin o formanı bax, indi birazdan eləyərəm. Göstərərəm sizə nədən danışıram və onu necə həll edib, odada necə gətirmək lazımdır. Onu birazdan göstərərəm. Qoy hələli bizim Fərhad desin görək. O biskvit barədə hansı sillər var idi? Fərhad, buyur. Hə, bu biskvitin bir tərəfi, hündür bir tərəfi alçaq olmaq üçün. Hə, birinci onu... Səbəbi nədir onun? Səbəbi onda da onun düzgün şəkildə qaba yerləşdirmək lazımdır, bu bir. Yəni onu yerləşdirəndə bir tərəf hündür, bir tərəf alçaq olmaz. Aha. Ki, sobanın içərisindən də ola bilər. Məsələn, sobanın içərisini yəqin... Soba listi qoyulan düzgün altı, düzgün olmayanda da biskvit bir tərəfli bir şey. Hərarət ola bilər, düzgün paylanmır. Düzgün paylanmayanda da ola bilər. Ən əsası biskviti qaba yerləşdirməkdən asılıdır. Əsas qaba yerləşdirmək. Bəli, bəli, əsas qaba yerləşdirməkdən asılıdır. Və məncə bir də onun yaxşı qarışdırılmasından da söhbət gedir. Yox, qarışdırılmağından o biskvit... Yaxşı qarışdırılmayanda, Fərhad, buğda onu bir tərəfdə... Düyünlənib qalanda, məlum məsələdir də. O, məlum məsələdir. Fəttə ki. Hə, hə. Və bizim kekdə, mənim hazırladığım kekdə artıq sobadadır. Sobada o qəşən bişsin. 180 dərəcədə qoymuşam onu bişməyə. Mənə görə keklərin ən yaxşısıdır bu. Keklərin ən yaxşısıdır. Həm ətrinə görə, həm dadına görə. Biraz limonun dadı var deyənə, ona görə orada ürək vurmur. Əksinə, daha da, yəni istəyirsən ikinci tikəndə tişləyərsən, istəyirsən bir üçüncüdən, çayla, özə samavar çayı ola, yağışlı havadır, qəşən gedirsən bağa və yaxud oturursan həyət evində, qəşən bir musiqi, yeri gəlmişkən, Röyanı bax, buradan salamlayıram, Röyanın səndən başqa mahnısı yaman beynimə düşüb. Yəni, nə qədər, bu günləri yaman olmuşsun bir həştət də və bəlkə qulaq asmışam ona. O mahnını da qoyursam, samavar çayı yanında və o qəşəng tüstüləyə-tüstüləyə bir samavar çayından içirsən, bir də o limonlu kekdən yiyirsən. Hələ Fərhadın tortu hazır da olur, sonra o tortla da bir dənə qəşəng çay içirsən, bitdi. Söhbət də ondan bağlanır. Bir daha qeyd edək, o biskvitin ununu sondakı bizini üzərinə un əlavə eləyəndə onu ələkdən ələsələr, daha məsləhətli olar. Hə, oksidləşdirilməsi üçün və biskvitin daha yaxşı alınması üçün, düzdür. Daha yaxşı qabarması üçün, daha yaxşı məsamə olmalı üçün, biskvitin arasında məsaməsi olmalı üçün. Havalı alınması üçün. Bəh, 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 bəh. Bax, ağızdan bir kəlmə söz çıxdı, Nicat hazırdır. Nicat, təşəkkür edirəm. Kənan, Kənan, təşəkkür. Kənan olsun. Hə, bu mahnını kimi ünvanlayıram? Siz də elə nəsə axtarırsınız, bir kəlmə söz deyən kimi kimi ünvanlayırsan, kimdən gəl... Bu mahnını əslində mən bugün birinci dəfə idi eşidirdim. Və bugün səhər bunu eşidməyimlə də, yəni desəm yalan olmaz, haradasa bir həştət dəfə qulaq açmışam buna. İfad təmiz adamı aparır başqa aləmə ya. Həm mahnının sözləri çox gözəldir. Soğanı xırda-xırda doğradım. Əlavə eləyirəm göbələyin üstünə. Və göbələyinlə birlikdə qəşəng onu qovururuq. Söhbət gedir
manastır sayağı ətdən. Hər kəsin, bütün xanımların çox sevdiyi... Mahnının səsini niyə aldın ki, başına dön. Və soğanı əlavə elədim. Bir az qəşən qarışdırım. Söhbət Manisa, Manisa nə idi? Manastır sayağı ətdən gedir. Manastır sayağı ətin hazırlanması üçün dana ətini qəşəng langet formada kəsirik, nazik. Kəsəndən sonra onun üzərinə əlavə edirik limon şirəsi, duru yağ, möcüzə yağından, bir balaca duz və istiot, kifayətdir. Onu qəşəng bir az bastırmada saxlayırıq. Sonra əlavə edirik onu isti qrilin, qoyuruq qrilin üstünə və qrilin üstündə qəşən bişirir. Qril olmasa tavada da eləyə bilərsiniz, heç bir problemi yoxdur. Əsas odur ki, qəşən bişirin iki tərəfli, bir bağlıca isti canına keçsin. Qəşən bunlar bişsin. Bişəndən sonra üstünə qaymaqlı göbələk qoyuram. Ümumiyyətlə, yaxşı olar ki, pesto sosunu eləyəsiniz. Gəlin, mən sizin üçün pesto sosu da hazırlayım. Və pesto sosu mən həmişə efirdən qaba hazırlayırdım. Xanımlar dedi ki, nə olar onu bir gün efirdə də hazırlayın. Biz görək orada nədən nə qədər istifadə olunur. Möcüzə yağından istifadə edirəm. Möcüzə yağı 100% təbii bitki yağlarından hazırlanıb. Və kərə ətiri, kərə ləzzəti bütün yeməyə, tam o yeməyi öz ağuşuna alır. Yeməyi fərqli ləzzətə, fərqli dada gətirir. Və möcüzə yağı ilə hazırlanmış plovlar, şirniyyatlar, salatlar, hətta kebabda da mən onu istifadə eləmişəm. Çox qəşəng olur. Effektindən söz ola bilməz. Təşəkkür bizim baş sponsorumuz möcüzə. Və bizim daima bazarlıq etdiyimiz bir ünvan da var ki, bu da obadır. Bütün ingredientlərimizi biz obadan alırıq. Obada bütün məhsullar yüksək keyfiyyətdə aşağı qiymətə satılır. Çünki obanın artıq xərcləri olmadığına görə qiymətlər avtomatik olaraq aşağı düşür. Təşəkkürlər oba. Və bütün tava qazanlarımız Berghoff-dandır. Berghoff. Yepyeni texnologiya olan Ferno Keramik və Ferno Green örtüklərindən istifadə edir. Ferno Green, Ferno Keramik orqanizm üçün heç də zərərli deyil. İngridiyentlərlə reaksiyaya girmir. Metal fragmentlərlə təmasda olanda heç bir cızılma olmur. Bir sözlə, tavalarımız daima effektli, keyfiyyətli qalır. Hətta tavaları, bax, bircə hərəkətlə qulfunu çıxartdıq, qoyuruq qabiyan maşının içərisinə. Və rahatlıq onu yuruq, təmizləyirik və yaxud əgər sobaya nəsə varsa tavada, qazanda sobaya qoymaq istəyirsiniz onu, rahatlıqla qulfunu çıxartdınız və hazırdır. Hesablasaq, heç orada 15 saniyə, 20 saniyə vaxt keçmir. Fərhad artıq kremi hazırladı. Yoxsa biskvit idi o? Biskvitin bir hissəsini yerləşdirmişik sobaya, bu ikinci hissəsidir. Aha, bir hissəsi artıq sobadadır, hazır olur o. Birazdan tam hazır vəziyyətə gələr. Mən də bəşamel sosdan danışım. Bəşamel sos üçün kərə yağını əritdim. 2 xorək qaşığı kərə yağına, 1 çay qaşığı buğda onu əlavə edirəm. Buğda onu yağda tam həll edirik. Və üzərinə əlavə edirəm 1 stəkan süt. Və bu qatlaşana qədər bunu saxlayıram od üzərində. Ədviyyatlardan ora əlavə eləyirəm duz, bir balaca pul biber, bir az rəngini dəyişmək üçün sarı kök, başqa nə? Ətdir. Ət varsa darçından istifadə eləyə bilərəm, çünki ət darçını sevir. Sosa yox, ətə əlavə edirəm. Ət sevirsə, ətə əlavə edirik. Sosa niyə əlavə edirik? Ətin yumuşaqlığı. Bəli, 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 Məhəbbət xan, bəli. Bax, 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 bunun özəlliyi, gözəlliyi ətin qızarmasında, bişməsində, Cüneyt bəy demişkən cazında. Gəlin, biskviti bir də təkrar edirik. Fərhad bugün bizi üçün Karalevski tort hazırlayır.
Karolevski tortun hazırlanması üçün nələr lazımdır? Fərhad indi bir-bir onları təkrar eləyir. Biz üçün lazımdır 5 ədəd yumurta, ağı sarısından ayrılır. Bizdə sarısı yox, tək ağı lazım olacaq. Sarısı nəyə? Sarısından başqa nəsə hazırlamaq olar. Tiramisu hazırlamaq olar. Sonra... Mən tiramisuya yumurtanın ağını da əlavə eləyirəm. Ağını da əlavə eləyirsən? Bəli, sonda. Yaxşı, onda bunu dinə, bir dənə də tiramisunda dəsturun deyərsən. 5 ədəd yumurtanın ağı tam köpük halına gətirilir. Tam köpük halına gəldikdən sonra üzərinə 1 stəkan şəkər tozu, yəni 200 qram şəkər tozu mikser vasitəsindən çalınır. Üzərinə 400 qram qovrulmuş qoz. Qovrulmuş qoz? Bəli, qarışdırılır. Yəni 130-150 onun temperaturunu yəni, baxmaq lazımdır. Yoxlamaq lazımdır. Bəli, bəli. Çünki, hə, var, artıq 150-yə qoydu. Bəli. Profesional sobalarda 150-dir. Bəli, profesional... Profesional soba ilə evdəki sobalarımızın haradasa 30-40 dərəcə fərqi var. Bəli. Krem üçün də 1 stəkan süt, 1 stəkan şəkər tozu, 2 xörək qaşığı un sobanın üzərində qatılılaşana qədər qarışdırılır. Aha. Tam qatılaşdırılan kənarda 300 qram kərə yağı, 10 qram vanilin. Tam köp ağarana qədər qarışdırıldıqdan sonra üzərinə həmin məhlulu əlavə eləyib 5-10 dəqiqə ərzində mikser vasitəsilə çalmaq lazımdır. İndi qaldı tiramisu. Tiramisu ağama bütün ingredientlər qarışdıran lap sonda yumurtanın ağını da əlavə eləyirəm mən. Lap sonda yumurtanın ağını da. Bəli, yumurtanın ağını bizə halına gətirildikdən sonra əlavə eləyirəm. Mən nəsə onu sevirəm yumurtanın ağı ilə özümə görə. Ona görə də əlavə eləmirəm. Həm də bilirsən nəyə görə Fərhad? Yumurtanın ağını əlavə eləyəndə sözün əsl mənasında ondan yumurtanın dadı gəlir. İndi təbii ki, sən onu bəlkə də başqa cür hazırlayırsan, onu elə eləyirsən ki, oradan qətiyyən az da olsa qətiyyən yumurtanın gəlmir, dadı gəlmir. Az da olsa yox, qətiyyən gəlmir. Qətiyyən gəlmir. Bəli. Aha, gəl onda bir də onun sən dəsturunu tam aydınlığı ilə dinlə. Çünki cheesecake-dir, tiramisu-dur, sonra brownie-dir. Bunlar bizim xanımların çox sevdiyi şirniyyat növləridir. Tiramisu 5 yumurta ağı sarısından ayrılır. 5 yumurtanın sarısı 150 qram şəkər tozu. Mikser vasitəsilə tam ağarına kimi çalınır. Aha. Üzərinə 400 qram maskarpone pendir. 400 qram maskarpone. Bəli, bəli, maskarpone pendir. Maskarpone pendir qarşılığında sonda 500 qram qaymaq. Çırpılmış 33-37%-li qaymaq. Qaymaq. Bəli. Mən məsləhət görərdim qaymağı əlavə eləyib əllə qarışdırsalar daha yaxşı olar. Mikser vasitəsilə qarışdıranda qaymağın köpü yatır. Bəli, bəli, köpü yatır. Qarışdırılır. Sonda mən həmin o 5 yumurtanın ağına 200 qram şəkər tozu əlavə eləyirəm. Bezi halına gəldikdən sonra həmin o bezini həmin o qarışığa əlavə eləyirəm. Həmin bezini qarışığa əlavə eləyirəm. Bir də bax mənim biskvitlər üçün dediyim bir qızıl qayda var. İndi yəqin ki, sən oyla razılaşarsan. Çünki mən həmişə öz tələbələrimə də örgədəndə bir nüansı nəzərlərinə çatdırıram ki, yəni nə inirsinizsə eləyin, əsas məsələ odur ki, quru hissəni ayrıca qarışdırın, duru hissəni ayrıca qarışdırın. Bu mütləqdir. Quru hissə ayrı, duru hissə ayrı qarışdırılanda onda yemək effekti olur. Yəni, həmin o biskvitin effektini özün də hiss edirsən. Həmin o bayaq Məhəbbət xanımın dediyi söz var idi, bir tərəfi şişir, bir tərəfi şişmir, yəni yatmış formaya gəlir. Yəni, elə problemlər qətiyyən olmur. Adi, məsələn, bu şokoladını tort eləyəndə, şokoladını biskvit xanımlar hazırlayır. Kakaonu tam biskvit hazır olandan sonra kakaonu əlavə eləyib qarışdırırlar. Düzdür. Amma əslində, kakao una qarışmalıdır. Ay, yaşa, qurudur. Quru olduğuna bəli, görə quru alında, una qarışdırılıb, ələk vəsitəsindən ikisi bir yerdə ələnməlidir. Düzdür. Yəni, çox adam elə bir şeylərə, nüanslara fikir vermir. O, aha, balaca bir nüans da böyük bir biskvitin dadını dəyişir. Aydındır. Deməli, Ayten xanım adında bir izləyicimiz zəng edib, deyir, israrla deyir ki, çox-çox xahiş eləyirəm. Mənə bir qəşən uşaqlar üçün sadə bir kurabiyə desin. Elə bir kurabiyə olsun ki, evdə olan ingredientlərdə olsun. Ayten xanım, biz nə biləyiz evdə hansı ingredientlərdə? Sadə bir kurabiyə 250 qram kərə yağı, 250 qram şəkər kişanı. 250 qram? Bəli, şəkər kişanı, 250 qram kərə yağı. Mikser vasitəsindən tam ağarına qədər çalınır. Üzərinə bir ədəd yumurta, ağlı sarılı yumurta əlavə eləyib mikser vasitəsindən çalsınlar. Sonda
400 qramın. Ceviz olsa, məsələn, az qədər bir də ceviz də unu əlavə eləmək olar. Ya sadə istəsələr, sırf 400 qram un, 10 qram vanilin, 10 qram qabartma. Yəni, əsas onun xəmir hissəsini biz deyirik. Bəli, əlavə içərisində nə istəsəz qata bilərsiniz. İstəyirsiniz kişmiş əlavə eləyin, istəyirsiniz... 250 qram kərə yağı, 250 qram şəkər tozu tam ağarına qədər çalınır. Üzərinə bir ədəd yumurta, sonda 400 qram un, 10 qram qabartma, 10 qram vanilin. Əlavə eləyib, qarışdırıb, yəni sadə qurabiyə eləmək olar. Sadə qurabiyə? Xəmirin içərisində ceviz də əlavə eləmək olar. Sən meyvə gilələri də əlavə eləmək olar. Amma ki, onlar urvalanmış formada olmalıdır da, hə? Bəli, bəli, bəli. Çünki o xəmirlə özünü tuta bilsin ona görə. Yaxşı, sənin kremin hazırdır. Sən başla tortunu kremlə. Mən də sizə danışım öz hazırladığım keklərdən. Deməli, kekdən, bir də ki, yeməkdən. Həmin bax bu limonlu kekin hazırlanmağı üçün götürürsünüz 5 yumurtanı. Üzərinə əlavə edirsiniz 8 xorək qaşığı şəkər tozunu. Bunu qəşən qarışdırırsınız, ta o vaxta qədər ki, bu qabarsın və ağarmış formada. Tam ağ ola bilməz, bir az sarımtıl ola bilər. Əsas odur ki, köpüklənsin. Üzərinə əlavə edirsiniz 5 xorək qaşığı duru yağ. Möcüzə yağından istifadə elədim. Qarğıdalı yağından istifadə eləsəz, təmiz, tamam başqa ləzzətdə olacaq. Günəbaxan yağından istifadə eləsəz, bambaşqa ləzzətdə olacaq. Yəni, heç bir fərqi yoxdur. Əsas odur ki, duru yağ olsun içərisində. Heç bir fərqi yoxdur bunun. Sonra nə inirsiniz? Üzərinə əlavə edirsiniz 1 çay qaşığı vanil, 1 çay qaşığı qabartma tozu, 2 xorə qaşığı limon şirəsi, 1 limonun da yalnız sedrasını, yəni yalnız sarı hissəsini. Bir məsələ də var, həmin o sedranı əlavə şəkərlə qarışdırırsınız və tavanın üstündə bir bağlıca qəmər xam demişkən karamelləşdirirsiniz. Elə ki, o karamelləşdi, karamelləşəndən sonra onu kekin içərisində əlavə edirsiniz. Çox qəşəyən, fərqli ləzzətdə olur. Yəni, onunla hazırlanmış kek də başqa cür olur. Sadə formada hazırlanmış kek də başqa cür olur. Ümumiyyətlə, o kekin ətri tamam fərqli olur. Sonra 2 stəkanda buğdaunu əlavə edirsiniz. Həmin o buğdaunu, dediyim stəkan, xrustal stəkanlardan söhbət gedir və həmin o stəkanlar 110 qram tutur. Əgər qramla götürsəz, 220 qram mən ora buğdaunu əlavə eləmişəm. Stəkanla isə 2 stəkan, xrustal stəkanla 2 stəkan əlavə elədik. Bunu qəşən qarışdırırıq, mikserlə qarışdırın, heç bir qorxusu yoxdur. Yəni, bu biskvit xəmri deyil, bu kekdir sadəcə və mikserdən istifadə eləsəz də heç bir narahatçılığı yoxdur. Boşaldırıq onu, mənim istifadə etdiyim ya silikon qaba və yaxud yağlı küvətin içərisində və yaxud yağlı pergament kağızının üzərində, sadə pergament kağızını da üzərinə əlavə etmək olar. Yəni, heç bir narahatçılığı yoxdur. Yox, əgər sadə küvətin içərisində əlavə edəcəksinizsə, o zaman küvəti qəşəng hər tərəfli yağlayırsınız. Bəlk dondurucudan çıxmış kərə yağı ilə qəşəng yağlayırsınız onu. Sonra onu urvalayırsınız və unlu çırpandan sonra içərisinə xəmirə əlavə edirsiniz. Mən indi baxmaq istəyirəm, görüm, kek bişib yoxsa yox. Və kekin bişməsini biz çox vaxtı taxta çöplərlə yoxlayırıq. Bunun adı nə idi? Kimin yadında qalıb? Nə? Necə? Qəmər xanım, afərin. Baya hilay. Düz deyir. Əsr Azərbaycan dilində bunun adı hilaydı. Yox. Hələ yox. Hələ yox. Hələ yox. Hələ ki, bax, bu hazır deyil. Bax. Hələ... Kənan, sən necə orada bir mahnı qoymuşsan, necə ifa qoymuşsansa? Maşallah, Fərhad, 2 dəqiqənin içərisində tortu qəşəng bir formayı da gətirdi. Afərin, Fərhad. Söz ola bilməz, ha. Sən icazənlə mən bunun dadına baxmaq istəyirəm. Görüm, çox gözəl görüntüsü var. Üstü nədir, necə yığdın onu? Həmin 2 korj götürülür. 2 biskvitin? Bəli. 2 korj götürülür, 2 biskvitin arasına bişmiş kremdən əlavə olunur. 1 korjunu xırdalayıb qıraqlarına, üstünə də həmin o korjunun öz qırıntılarından əlavə olunur. Yəni, əlavə nə isə buna ehtiyac deyil, məsələn, nə isə başqa bir şeylə dekor vermək. Yəni, sırf öz korjunun qırıntılarından əlavə eləmək olar. Fərhad, tamam başqa daddır. Mən burada... Qovrulmuş qozun dadını hiss elədim. Bəli, bəli, qovrulmuş qozun. Bəli. Çünki çox fərqli ləzzətdədir bu.
Və bir də bunun dəstunu təkrar edəyim. 5 yumurtanın ağı. 5 yumurtanın ağı. 5 yumurtanın ağı mikser vasitəsilə köpüyü alına gələnə qədər salınır. Üzərinə 200 qram şəkər tozu. Aha. 200 qram şəkər tozu əlavə olunub salınır. Sonda 400 qram qovrulmuş qoz əlavə olunub qaşıq vasitəsilə qarışdırılır. 100-130 dərəcədə pişirilir. Və qoz da çox xırdalanmış deyil ha. Bəli, yəni ağızda hiss olunur, dişdə hiss olunur ki, qoz ləpəsi yeyirsən. Və çox qəşəngdir. Həqiqətən çox qəşəngdir. Əllərinə sağlıq. Allah razı olsun. Bunun yəni bu korje eləyib, yəni adi biskvitlərin arasına da qoymaq olar. Məsələn, iki adi sadə biskvit orta qatını bir qatını bundan eləmək də olar. Ya iki qat bundan bir qat adi biskvit eləmək olar. Bunun bir dənə kremini də təkrarlayaq. Kremi bir stəkan süd, bir stəkan şəkər tozu, iki qorək qaşığı un. Sobanın üzərində qatlaşana qədər qarışdırılır. Kənarda 300 qram kərə yağı, 10 qram vanilin. Tam ağarına qədər çalındıqdan sonra üzərinə həmin o soymuş, qatlaşdırmış məhlul əlavə olunur, salınır. Həmin o kremə qatlaşdırılmış süt də əlavə eləmək olar, şokolad da əlavə eləmək olar, meyvə püresi də əlavə eləmək olar. Çox sadə, amma çox ləzzətli tortdur. Təşəkkür Fərhad, çox sağ ol. Allah razı olsun. Bugün bizimlə birlikdə burada oldun. Və bizim üçün fərqli ləzzətdə, fərqli dadda tort hazırladın. Təşəkkürlər Fərhad, çox sağ ol. Fərhad, ümumiyyətlə, sənin tortlarından yemək üçün hara gəlmək lazımdır? Çəhər şəhər metrosunun yaxınlığında yerləşir ağa. Öz yerimizdir, Baldad Şirniyyat evidir. O zaman Baldadadır, təşəkkür edirəm. Allah razı olsun. Mənim, bax, manastır sayığı ət hələ ki hazır deyil. Kek də hələ hazır deyil. Manastır sayığı ətin hazırlanması üçün də neynirik? Dana ətini nazi langir formada kəsirik. Üstünə duz, istiyot, limon şirəsi, bir də duru yağ əlavə edirik. Bunu bastırmada qəşən saxlayandan sonra qrildə və yaxud tavada qızardırıq. Elə ki, bunu qəşən qızartdıq, bunu qoyuruq bir küvətin üzərinə. Onun üstünə yaxşı olar ki, biraz mayonez qoyasız. Əgər göbələk, yəni içlik, Soğusdan deyilsə, beşamil soğusdan deyilsə, xama ilə də eləmək olar, qaymaq ilə də eləmək olar. Sadəcə bir məsələ də var ki, əgər fikir verdinizsə, mən onu qovrandan sonra çəkdim kənara. Hərarət biraz aşağı düşdü. Aşağı düşəndən sonra mən ora soğus əlavə elədim. Əgər hərarət yüksək olsaydı və ora soğus əlavə eləsəydim, o zaman göbələk yenə də öz şirəsini kənarlaşdıracaqdı, soğusla qarışıb biraz boş forma olacaqdı. Yəni onun üstündə qalmayacaqdı, ətin üstündə qalmayacaqdı. Və həmin o içliyi, göbələyi qızardırıq boş tavada, yaxsız, susuz, heç nə əlavə eləmirsiniz ora. Qəşəng onu bişirirsiniz, bişirəndən sonra, o pörtlənəndən sonra onun üzərinə əlavə eləyirsiniz. Deməli, duru yağ əlavə eləyirik və qəşəng bunu qızardırıq. Qızarmış göbələyə əlavə edirik, xırda doğranmış soğanı qarışdırdıq, duzu, istiyotu və beşamel sos qatırıq. Beşamel sosu üçün 2 qorək qaşığı buğda onuna, daha doğrusu 2 xorək qaşığı kərə yağına, 1 çay qaşığı buğdan əlavə edirik, qəşən bunu qarışdırıb qovururuq və südün də əlavə edirik, bişiririk, beşəmin sosumuz da hazırdır. Yeməklər hazır. Gələn həftə, bazara ertəsi sizinlə görüşmək ümidi ilə mən hələlik deyirəm. Və bir şeyi heç vaxt unutmayın. Mən bişirmirəm ki, siz sadəcə bişirməyə öyrənəsiniz. Mən bişirirəm ki, bu dad, bu ləzzətlə daim yaşayasınız və hər zaman ürək sevgi dolu olsun. Görüşmək ümidi ilə hələlik!